Sabib Klassik Xalq Cəfəsi partiyasının sədri Mir Mahmud Mirəli oğludur. Studiyamıza xoş gəlibsiniz. Hoş gəlmisiniz. Sualımız Milli Şuranın dünənki iclasından bağlıdır ilk olaraq. İclas necə keçdi? Bir çox media orqanları yazırlar ki, çox tənqidli, qarşılıqlı ittihamla şəraitində keçibdi. E, İclasın sonunda sizlər də vardınız. Yəni brifinqdə iştirak elədiniz. Demək olar ki, e, bütün suallar verildi. Oлмаq təbii ki, izləsdə bu və ya digər çıxış ola bilər, birinin səs tonu belə olar, belə. Ümumi razılaşma da belə oldu və iclasın özü də ə, çox səmərəli bir müzakirələr oldu və bu müzakirələr zamanı da ə, bütün məsələlər təfərrüatına qədər değildi. Yəni və elə bir gizlədilən bir məsələ olmadı. Və ona görə də biz hesab edirik ki, dünənki sessiya Milli Şuranın öncəki sessiyalarından ə e, həm say etibarı ilə, yəni elə deyək ki, e, dünən üçün sonuncu sessiya idi. Belə normal idi. Həm də indiyə qədər müzakirə olunan məsələlər deyək ki, ancaq əvvəlcədən yalnız və yalnız köklənmişdi tərif istiqamətində. Təbii ki, burada baş verənlərə münasibət oldu, tənqid və özlü tənqid də oldu. Amma səmərəli idi. Qarşılıqlı ittiham filan söhbəti ola bilməz, ola bilər kiminsə səs tonu və s. ola bilər və belədir. Necə dünən e, yekununa görə, sessiyamızın yekununa görə verdiyiniz bir qiymət vardı. E, bir xülasə vardı ki, açıqlamada bunu dedik. Elə o cür də oldu. Amma saat 7-yə, yəni qutaracağı ehtimal edilən Milli Şuranın rəhbərliyi tərəfindən bəyan edilmiş Milli Şuranın sessiyası təxminən 2 saat yarım çox çəkdi. Yəni 4 saat yarımdan çox çəkdi. Yəni bu da müzakirələrin tonunun heç də mülayim və sərt olmamasından xəbər verir. Sessiyanı aparan bir şəxs kimi deyim ki, e, sessiya qapadılanda da xüsusiyyətini vurğuladım və orada da hər kəsin çıxışı neçə dəqiqədir reqlamentdə. Buna qədərdir. E, sessiya e, 4 saatdan, yəni 2 e, dəqiqə əsçik oldu. Yəni 3 saat 58 dəqiqə davam elədi. Yəni biz nəzərə alsaq, elə 4 saat ona görə də deyirik ki, bu bu müddət ərzində təbii ki, e, indi mediada yazılır və sairə də və e, hətta e, bəzi e, televiziyalar xüsusi göstədirlər ki, tez-tez fasilə oldu. Bir dəfədə fasilə olmadı. Yalnız kimlər istədisə təbii ehtiyacını ödəmək üçün siqaret çəkmək üçün və sair, su içmək üçün bunlar e, bundan istifadə ediblər, yararlandılar təşrif olunsa belə qəbul olunmadı və fasiləsi oldu. Bu heç də o demək değildi ki, yəni burada qarşılıqlı ola nələrsə var və mediyadan da biz üzr istədik. Çi bir sonra e, deyilən vaxtda yox. 40 dəqiqə sonra baş verəcək brifin o da alınmadı. Yəni o sözümüzü tuta bilmədik. Nə üçün müzakirələr davam elədi? Sessiyada əslində bir məsələ müzakirə olundu. Açığı belə idi. gündəlikdə olan məsələlərdən əlavə oldu bu məsələ. O da Rüstəm İbrahimbəyovun məktubu və bu da ə çox işyüzar müzakirə oldu. Yəni bələdiyyə. Mən ona gərgim deməzdim. Onun kim necə otlandığı desin. Səmərəli bir müzakirə oldu və ətraflı müzakirə oldu. Orda bu məktubla bağlı, müraciətlə bağlı ə, hər şey müzakirə oldu. Amma sədir kimi siz də qeyd etdiniz ki, məs Rüstəm İbrahimbəyovun göndərdiyi müraciətin altında onun imzası yoxdur. Bunu deməyinizə səbəb nə idi? İnanırdınız? Həmin müraciətə inanmırdınız. Yəni məsələ burdadır ki, yəni sizin özünüzdə də bir inamsızlıq hiss olunurdu. Yox, bu bir e, tarixdir və bunu mən dedim, amma o zaman qafalı hissədə e, siz və sizin həmkarlarınız iştirak eləmirdiniz. O sizə bu məlumatı veriblər, mən onun şərhini də vermişəm orada yəqin ki, elə ancaq seçimlər deyilir sizə. Və onu nə üçündür, onu da dedim. Mən e, bu gün e, bunun üzərində dayanmaq istəmirəm. Amma mən inanmasaydım o sessiyana gərmazdım. İnanmasaydım orada olmazdım. Bizim bir inamımız vardı ki bu Milli Şuranın təsis olunmasına və o inamımızdan da çıxış elərək, ona da istinad elərək bu addımları atmışıq. Nə olacaqsa biz hər halda öz e, boynumuzun borcunu yerinə yetiririk və hesab edirəm ki e, seçimimiz də e, səhv deyil. Amma bununla yanaşı həmin müraciətlər Üstəm İbrahimbəyov bəyan etmişdi ki, Milli Şura yəni xahiş etmişdi ki, onun vahid namizədliyi ilə yanaşı əlavə vahid namizədlərin məğdən edilməsinə vurub müzakirə edilsin. Yox, bu yox. məsələ müzakirə edildimi? Orda əlavə vahid namizədləri yox, əlavə namizədlər də olsun. Yəni vahid namizəd olaraq xüsusi vurğulanırsa qalsın. Əslində bu bizim müzakirəmizdən keçən bir məsələ idi sessiyayə qədər biz bu məsələləri təqdir eləmişdik. Dörd təşkilat bu məsələdə ə, bu məsələni həm öz təşkilatımızda, həm də ə, təşkilatlar arası müzakirə edib, qənaətə olmuşdu və vahid mövqeydən çıxış edirdi. Yəni bizim dördümüz bu mövqedəyik. O bizim üçün yenilik deyildi. Ə, amma ə, ə, əlavə vahid namizədsiniz dediyiniz kimi və ya yeni vahid namizəd ehtiyatlı namizəd bu məsələ sessiyada müzakirələr zamanı gündəmə gəldi. Ona qədər də mediada artıq bu vardı. Ay-ay bizim həmkarlarımızın, dostlarımızın elə təşrikləri vardı. Bu məsələ də müzakirə olundu. Amma qərar bu oldu ki, növbəti sessiya ayın 29-undadır. Amma əlavə namizədlərin adları da çəkildi. Burada Mehman Əliyev, deyək ki, daha kimlər? Əlbəttə namizədlər adları çəkildi. Siyasətçilər də Cəmil Həsəndi də, Meymən Əliyev də, Cündəşin Hacbəyli də, Rafiq Əliyev də və sairə bunlar bunlar çəkildi. Yəni bu siyasi olmayanlar, isminə aid olan ictimai, əhəmiyyətli e, nüfuz sahibləri olaraq bunlar adlar çəkildi. Bəs müzakirələrin yekunu nə oldu? Müzakirələrin yekunu bu oldu ki, ayın e, daha ağırlıq mərkəzi bu epizodik buldu və ağırlıq mərkəzi kütləvi aksiya 18-i avqust mitinqi 19-cu sessiyada da ə, növbəti sessiyanda vaxtı yəqin ki ona görə nəzərdə tutuldu ki, müzakirələrin davamı və nəticəsi hasil olsun. Davamı olsun, nəticəsi olsun. Amma o əlavə insanlarla bağlı, əlavə namizətlərlə bağlı ümumi razılıq nə oldu? Yəni onların namizədliyi, əgər Rüstəm İbrahim bə Azərbaycanla gələ bilməsə, onlardan birinin namizədliyi, Vahid namizəd kimi ortaya çıxa bilərmi? bu ağ yer razılaşma olsaydı bu məsələlər də həll olunardı. Bu istiqamətdə, yəni hətta namizəd adı çəkilən çox hörmətli Cəmil Həsəndi bir mənalı şəkildə mövqe qoydu ortalığa, sözünü dedi. Məhəmməd Əliyev çıxış eləmədi. Şəhrin Əzizbayli çıxış elədi. Rəfiq Əliyev orada yoxdur. Yəni bu bu məsələlər ə, müzakirə istəyən məsələlərdir. Orda özlərinin iştiraki ilə və ya xod məsələ müzakirə olunan yerdə Bu məsələ, ə, əgər ə, bir nöqtiyəy gəlib çatmayıbsa, bizim bu günü ikimizin tamaşaçılar üçün bunu müzakirə etməyimiz doğru deyil, etik deyil. Rüstəm İbrahimbeyovla bağlı vəziyyətində yerdədi. Qabaqçadan hamı bilirdi ki, Rüstəm İbrahimbeyovun ikili vətəndaşlığı var. Və hamı da bilirdi ki, Azərbaycan Respublikasının konstitusiyasının müddasına görə ikili vətəndaşlığı olan namizəd ola bilməz. Bu bir mənalıdır və birbaşa bir maddədir. Belə bir halda bütün Milli Şura Azərbaycanın müxalifət düşərgəsi bunu qəbul etdi. Yəni nəticəyə inanıb qəbul etdilər, yoxsa e, yəni nə əsasından belə bir namizədi qəbul etdilər? O e, mar məsələnin maraqlı tərəfi odur ki, o məsələ qəbul olunanda sizin hamınız, bütün media orada iştirak edib birbaşa. Yəni o qapalı olmayıb o toplandı. O səs vermədən tutmuş, məsələnin müzakirəsinə qədər. Və orada görürsünüz ki, hətta alternativliyə yer qalmayıb. Yəni təklif də, kimin təklifi var filan. E, bunun Milli Şuranın özünün arxivi olmasa da, orada yazılıb saxlanılmasa da, bu ən azından orada iştirak edən media mənsublarının özlərinin mənsub olduqları e, təşkilatların, qurumların arxivlərində bu var. E, bu məsələ axıra qədər müzakirə olunmayıb. Bu məsələ bir başqa və alternativ də olmur. Və həm də burada daha çox mən hüquqşünasların e, şərhlərinə istifadə edirəm, bunu deyirəm ki, bu nəzərdə tutulub ki, burada bir elə hüquqi problem yoxdur. Sadəcə olaraq bu məsələ bir siyasi məsələdir və dünən də e, Rüstəm bəyin e, vəkili onun hüquqlarını qoruyan e, Fuad Ağayev də çıxışında birbaşa bu məsələyə bir daha aydınlıq gətirdi. Yəni siz özünüz də qeyd etdiniz ki, Rüstəm İbrahimbəyovun Rusiya vətəndaşlığı məsələsi siyasi məsələdir. Yox, mən elə başa düşdüm. Yox, burada bu məsələdən problemə çevirmək bir siyasətdir. Məsələdir. O hüquqi problem deyil və bu öz həllini tapa bilər. Eee, burada problem də yoxdur. Nə üçün o Rusiya Federasiyasının vətəndaşı deyil. O rus Federativ Sovet Federativ Respublikanın SSR zamanında Rusiyada. Amma pasportlar dəyişibdi. Rusiya Federasiyası və vətəndaşlıq açıqlaması deyirəm ki, və bu belədir və onun yerdə hətta Rusiyanın qanunlarında da, indiki qanunlarında da bu nəzərdə tutub ki, burada bir problem məsələsi yoxdur. Yəni SSR-dən qalma, əgər bu pasportdursa və vətəndaşlıqdursa, ondan imtina ona xitam verilməyə də hasil. Amma Rusiya qanunvericiliyinə görə bunu Rusiya prezidenti həll edir. Yəni Azərbaycanda müxalifətin namizədinin taleyi Rusiya prezidentinin imzası ilə asılıdır. Belə görünüş ki, vahid namizədindir. Çünki Vladimir Putin bu məsələni imzalamasa, Rüstəm İbrahimbeyov namizəd olmayacaqdı. Ola bilər, müəyyən şərtlər irəli sürər müxalifətə qarşı ki, falan şərtlər daxilində bunu imzalıyıram. Və müəyyən deyək ki, namizədlik məsələsində Rusiyanın maraqlarının təmin olunulması baxımından bu imzanın əhəmiyyətli olsun. İndi məsələyə birbaşa cavab verməmişdən qabaq indiki dəqiqələrində Rusiya prezidentinin Azərbaycan səfərində bir baxış deyək, bir cümləlik. Onda belə çıxır ki, bizim hazırkı dövlət başçımız birbaşa Rusiya prezidentindən asılıdır. Hətta onun hansı nəqliyyat növündən istifadə edərək Azərbaycana gəlməsi belə. Yəni hərbi gəmi ilə gəlməsi bir piyatur var, Xəzərdə hərəkət eləməsi birinci piyatur kimi qənaət və sər və o cümlədən də bizim cəmiyyətimizin bu gün bilmədiyi amma bir neçə saatdan sonra biləcəyimiz razılaşma müqavilələri çıxacaq ortalığa. Bizim heç birimizin onun haqqında məlumatımız yoxdur. Onlar bizə nə vəd edəcək həmin müqavilələr filan və o cümlədən nə bilim gömrük ittifaqına məsələsi var. Yəni bu politoloqların gündəmindədir daimi və öz o cümlədən bizim üçün təhlükə sayılır. Bizim bu səfəri xeyirli deyəcəyi qiymətləndirə bilmirik və ya kod Avrasiya ittifaqı və sair bütün bunların hamısı deməyə əsas verirmi ki, Azərbaycanın bugünkü dövlət başçısı birbaşa Putinin bu səfərindən, onun məsələlərə münasibətindən və onun Azərbaycana münasibətindən asılıdır və biz tam müstəqil deyirik, deyə bilməz. Amma kimsə köşe yazısı yaza bilər, kimsə nəsə deyə bilər filan. O deməkdir. O cümlədən də biz onun razılıq verməsi bu bir hüquqi prosedurdur. Bu bir protokol qaydasıdır ki, vətəndaş imtina edəndə belə deyək ki, prezident bunun vətəndaşlıqdan imtinasına mütləq və mütləq ərəy verməlidir, onun dərkənar qoymalıdır və yaxud vətəndaşlığı qəbul edə bilər. Bunu birmənalı şəkildə ona aşamilə etmək olmaz. Amma gələcəkdə təbii ki, içli vətəndaşlıq məsələsi daimi bir damokl qılıcınız kimi İçəli vətəndaşı o daşıyan şəxsin başının üzərində olacaq. O dövlət vaxtısıdolsa, o BMT-nin başçanı belə olsa, bu daimi səsləndirə biləcək bir fikirdir. Amma bir məntiqdə var ki, Rusiya prezidentinin imzası bazarlıq etmək üçün bir əsas ola bilər, həm müxalifətlə, həm də iktidarla. Yəni imza atmasa iktidarla bazarlıq edir, imza atsa müxalifətlə bazarlıq edir. Yəni burada bir mənətiqi, fəlsəfi bir mənətiqi nəticə görünür. Yox, qətiyyən bu bunu mən bucür düşünmürəm. Sizin sualınıza da yanaşmanıza da çox hörmətlə yanaşıram, amma bucür düşünmürəm. Bu ona bənzəyir ki, biz e, bir pilotuq. Havandan da haqqında məlumatımız var və bilirik ki, belədir. Amma yaxşı pilot olsa görək, biz təyyarəmizi dağa vurmayacağıq, duman da olsa, siskin də olsa. Ya vaxtı gözləyəcəyik, belədir, ya da ki, şəraitdən imtina e, e, istifadə edə biləcəyi, yaxşı mənada istifadə edə biləcəyi. Yox, elə bilməyəcəksiniz də, onda biz o, o bu məsələdə deməli təyyarəmizi mənzil başına ə, çatdıra bilməyəcəyik, endirə bilməyəcəyik. Amma burada sadəcə olaraq sizin imkanlarınız genişdir, deyən. Yəni, eee, biz təhlilçi olaraq, yazar olaraq belə də köşe yazı yaza bilərsiz belədir. Burada eee İlham nə qədər genişdirsə, təxəyyül nə qədər genişdirsə, belə o qədər də yanaşma genişdir. Bizdə isə bu məsələdə müəyyən bir çərçivələr var və onu qorumalıyıq. Amma bununla yanaşı İsa Qəmbərin Musavat partiyasının başçısı, İsa Qəmbərin də namizədliyi ortadadır. Milli Şura İsa Qəmbərin vahid namizədliyini müdafiə edə bilərmi belə bir şəraitdə Rusiya prezidenti əgər Rustəm İbrahimbey vətəndaşlığından imtina məsələsinə hələ qol çəkməsi, çünki Rusiya prezidentinin mətbuat xidmətinin rəhbəri bir mənalı bəyan edib ki, bu məsələ 1 il müddətində həll olunur. Ə bu məsələlər müzakirə olunur. Dəfələrlə müzakirə olunur. Təkcə mediada yox, ayrı-ayrı ayrı qurumlarda müzakirə olunur. Bu məsələlər Musavat Partiyasının məclisində də müzakirə olunur, divanda da müzakirə olunur. Bu cümlədən dünənki müzakirələrdə də bu məsələdən yan keçilməyib. Biz bunu əlməsələlərin təfərrüatını demirik. Belədir. E, Milli şura siyasətlərdən kiminsə namizədliyi üzərində dayana bilməz və bilmir. Dayansa idi əgər heç bir problem yaranmazdı və dayana bilərdi. Və Milli Şura birbaşa vahid namizəd, vahid komanda e, bu düşsürun üzərində, bu yanaşmanın üzərində qurulur. Bunun çünki də nə İsa bəyin, nə digər siyasətlərin namizədliyi burada keçərli e, olmur. Yəni onların nüfuzu nə qədər olsa da, dəstəkləyəni nə qədər olsun. Bəli, keçərli olmur. Amma bununla yanaşı onu da yadımda yadıma düşmüşcə qeyd edim ki, Milli Şura ilk dəfə olaraq Elçibək dövrünü xatırladan bir məsələn çox profilli, çox fikirli bir quruma çevrilibdir. Müxtəlif artıq fikirlər, müxtəlif, yəni müzakirələr, müxtəlif e, qarşıduran fikirlər artıq burada müzakirə olunur, çözülə bilər. Yəni bu e, Azərbaycan müxalifətinin Yəni e, bu siyasi həyatında daha bir yenilik hesab etmək olar. Siz necə baxırsınız buna? Dünyanı buna biz qiymət verəndə sizin dediklərinizdən e, biraz e, fərqli, biraz aşağı-yuxarı amma təxminən elə eyniyyət təşkil edən bir şeylər yəni, səsləndirdi ki, son illərin bir nəliyətidir bu və burada mövqeyindən asılı olmayaraq, məsələlərə münasibətindən asılı olmayaraq, ideoloji baxışlarından asılı olmayaraq insanlar bir mövzü müzakirə edə bilirlər, baxışlarını ortaya qoya bilirlər. Bu bir yaxşılıqdır. Amma təəssüflər olsun ki, onun hələ ki nəticəsini əldə eləmək mümkün deyil. Yəni onu cəmiyyətə tətbiq etmək, reallaşdırmaq və bunu gətirmək. Bu təbi xatırlatdığınız kimi Əvlfəz Elçibəy 1992-ci ildə etimat hökuməti yaradaq tezisi vardı. Məşhur 92-ci ilin martında o zamanki ansafta cənnət etimat hökuməti yaradaq bax bura bənzəyir. Və həm də burada bir e, bir e, E, işləşmə bir birgə fəaliyyət, bir komandalaşma bir prosesə gedir. O getsə əgər cəmiyyət bundan udacaq sona qədər getsə. Yox, əgər sadəcə müəyyən bir mərhələ üçün olacaqsa yalnız və yalnız seçki və seçki qotardı, bu da qotardı, bitdi olacaqsa bir tarixə çevriləcək bir epizod olacaq. Rüstəm İbrahimbeyov avqustun 19-unadək Azərbaycana gələ bilməsə Yeni müzakirələrin taleyini necə gözləyirsiniz? Nə ola bilər? E, Rüstəm İbrahimbəyovun 19-una qədər gəlməsinə inanırıq. E, bu olmadığı təqdirdə onun məktubunda qoyulan məsələ ösəldini tapacaq. Yəni əlavə namizədlər olur, irəli sürülür. Onu birbiri ilə şəkildə kim deməyənlə necə deməyənsə sonra həmə qəbul eləyir. İndi 1-2 təcili svari ki, həm də Vahid No, namizəd olsun tənzisi var. Vahid namizəd məsələsi olmur. İkinci vahid namizəd ola bilməz. Vahid namizəd ilə birdən olardı. Vahidin özündə artıq bu məsələ həll olunur o sözün özündə. Və ə, ondan sonra yeni ə, yeni təşkilatlarda həm olan namizədlər, başqaları irəli sürülür və onlarla da öz təbliğatın aparılır. Bu ona mane olmur, digərinə mane olmur. Reallaşsa, reallaşmasa belə bu namizədlik məsələsi davam edir. Yəni ə namizədlərlə sürülür. Sadəcə də vaxt darlığı olur. Qısa vaxtda işlər görmək olur. Milli Şuranın sessiyasında əsas, yəni fikir ayrılıqları Xalq Cəbhəsi və Musavat Partiyasının tərəfdarları arasında belə görünür ki, olubdu. Xalq Cəbhəsinin mövqeyi və Musavat Partiyasının mövqeyi necədir? Çünki belə bir fikirlər də səslənir ki, İsa Qəmbər açıq, yəni mesajla deyib ki, biz sizə ayın 19-una qədər mühlet veririk ə e, bu informasiya belədiyyətdə e, olanlarla e, olanların belə e, doğru təqdim olunmaması çünki mən e, başqa ifadə çatdırmayı çəkirəm. Yəni yalandır demək olar? Yəni yalan demirəm mən. O ifadəni işlətmək istəmirəm. Amma e, əsası yoxdur. Dəyişən onun Müsavat partiyası ilə Azərbaycan Xalq Cephesi partiyası vahid mövqeydən çıxış eləyib. Yəni mövqeləri tamamilə üst-üstədir. Hər kəs deyib ki, Rüstəm İbrahimbeyovun namizədliyini sonuna qədər müdafiə edəcək. Yox, onu hamımız demişik, bütün belədir. Yəni sizin toxunduğunuz məsələdə xüsusi olaraq ə, ə, xüsusi dediniz bunu. İki təşkilatın, o iki təşkilatın fikri hamını təəccübləndirəcək dərəcədə eynidir. Amma Eldar ə, ə, Namazov da tənqidə məruz qalıb. Demə burda tənqidə məruz qalmayan kimsə yoxdur. Yəni mən hesab edirəm ki, o da çox normal bir məsələdir. Yəni tənqidə məruz qalıb və cavab veribdir. Yəni hər kəs tənqidə məruz qalıb burada. Hər kəs tənqid və özünü tənqid olub. Yəni burada e, bu məsələdə qeyri-adi bir şey yoxdur və mən onu normal hesab edirəm. Avqustun 18-də Milli Şura mitinq keçirmək qərarına gəlibdir. Və Bakı şəhəri icra hakimiyyətinə müraciət edib dörd yerdən birini, məsələn, 20-ci sahəni də yazıbsınız. Əgər 20-ci sayını təklif etsələr, müxalifət həmin yerdə mitin keçirəcəkmi? E, bildiyim qədər bu məsələ e, mitin komitəsində müzakirə olunanda da bir mənalı şəkildə bu təkliflər olub və bu partiyalarda da müzakirə olunacaq. Müraciət olunan ünvanlardan hansı ayrılsa, həmin yerdə tədbir keçirilməlidir. İlkin fikir bundan ibarətdir. Əgər icazə verilməsə heç birisinə. Bəli. E, mən inanmıram Hacbala Abutalibov o boyda səfə yol versin. Keç icazə verilməsə də mitin keçirilməsi ilə bağlı Yo, qərar verə biləcək. Yəni o olacaq. mütləq və mütləq o icazə veriləcək. Uyğun yer olacaq, uyğun olmayan yer olacaq, ayrı bir məsələdir. Yer veriləcək, lütfən e, qənaət edin belədir. Sizin bitirəcəyəm. Milli Şuranın namizədi mərkəzi seçki komissiyasına, yəni təşəbbüs qrupları tərəfindən rəylə sürülüb, Dr. Stəmir İbrahimbeyovun namizədliyi yəqin ki, yaxın 2 gündə təqdim ediləcəkdir. Başqa namizədlərin təqdim etməsi, əgər ona radd cavab verilərsə də, nə vaxt ola bilər? Biz onun tarixini müəyyənləşdirmişik. Növbəti sessiyada, 19 avqustda bu məsələ birmənalı şəkildə həmmüzakirə olunmalıdır. İlkin ehtimal olaraq deyirəm ki, birmənalı şəkildə də özünün müsbət halını tapmalıdır. Bu mənim raşmalı. Amma iqtidar mətbuatı yazır ki, Milli Şura yaxında dağıla bilər. Bu modelin dağılmasına sizin münasibətiniz ola bilərmi belə bir? E, Milli Şura haqqında iqtidar mətbuatı da, əleyhdar da, aparentli elyəndə çox şeylər yazılır və hər gün yazılır, əngəyəcə. Onlar əslində hətta o iqtidarı müdafiə edən partiya nümayəndələri də yazılır. Adam o informasiyalardan tanış olanda e, dördən gülürsən, təkcə belə də rişal yotəbəssümlə ki bu adamlar yəni özləri öz dediklərini mövqeləri ilə özləri tanış deyillər. Lap yaxşıdır. İstədiyin idi, yar yetirdi, pərvərdi yar da. Elə deyil. Sən demirsən ki bu dağılacaq. Sənə də ziyandır. Sən də bunu istəmirsən. Lap yaxşıdır. Da niyə narahatsan? Niyə hər gün, günün əvvəlində, ortasında, sonunda çeşidli bəyanatlar verirsən, açıqlamalar verirsən? və belə də bu qədər də qəzetlər üçün, saytlar üçün bu qədər yeni-yeni mövzular, ifadələr tapırsan falan. Lap yaxşı da. Bunun rahat oldu da. Deməli böyük narahatçılıq var ki, bütün bu bunlar deyilir. Yəni dağılmayacaq, dağıtmaq lazımdır deyə. Bundan narahatçılıq var. Və yaxud belə şey deyirsiz ki, SP belədi, hə, bu e, daha çox e, bağlayırlar ki, nə bilim, Şimala, Rusiyaya falan da. Bu lap yaxşı. Bəs indi etiraz eləndə Putin gəlir. Yəni belədir ki, bu bağlılıq məsələsi ilə sayılır. Yəni bunların çoxusu sadəcə olaraq e, ya bilgisizlikdəndir, ya planlıqsızlıqdandır, ya da kimsə bu məsələnin elə ancaq komanda verib və komanda dəyişmiyib deyə, ancaq elə hücum komandası verilibdir, da komanda təhlil olunmur, təzədən dəyişdirilməyib deyə elə həm hücum vəziyyətindədir və Milli Şuraya qarşı bir hücumdur düşmən münasibəti. Amma qalib gələcəyinə Milli Şuranın vahid namizədin mütləq inanırdı bu ideya gecikmiş ideya da olsa, yəni gec də start verilsə birlikdən o tərəfə qalıb gəlməyin belə başqa düsturu yoxdur, başqa bir e, şüarı yoxdur, başqa bir əməli bir e, nümunə yoxdur. Amma isə Qəmbər bildirmiş ki, biz gecikmişik. Təbii ki, biz çox şeydə gecikmişik bu seçsiyadadır. Bu deyilibdi, vurğulanıbdı. Biz seçkiyə hazırlıq vəziyyətindədə, yəni bu, vəziyyətində yəni, bu məsələlərdə də, hətta Milli Şuranın özünün bəyan olunması və təsdiq olunması məsələsində də, indi yəni, bu addımların çoxusu e, biraz da vaxtında olsaydı, biraz da qabağa ça olsaydı, indi vaxtı demək biraz çətin olur. E, hər kəs deyicə də hər şey vaxtındadır. Yəni açıq olubsa, ondadır. Amma biraz da öncədən olsaydı daha yaxşı olardı. Sizin Rüstəm İbrahimbəyə bu sözünüz baxın, dicanda. Rüstəm İbrahimbeyovla qarşı-qarşıya danışsaydınız, ona nə deyərdiniz? Vallah mən onu ıı, ancaq qarşılaşanda deyə bilərəm. Mən abstrakt teatrda iştirak edə bilərəm. Yəni bir çağırışınız, bir sözünüz. Yo, daşı demişik biz bilən ki, sessiyada və mən inanıram ki, ıı, onlar da həmdə çatdırılıb. Nə deyirsiniz? Onlar sessiyada deyir. Çox sağ olun studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Bugünkü qonağımız Klassik Xalq Şərfəti Partiyasının sədri Mir Mahmud Mirəli oğlu idi. Sağ olun, sağlamlıqla qalın. Gələm verilişlərədə.